Bakıda vəzifəli şəxsə qarşı inanılmaz cinayət hadisəsi baş verib. Xarici ölkə vətəndaşının bank hesabından qeyri-qanuni yolla külli miqdarda pul çıxarılıb. Bu haqda polisə məlumat daxil olub. Səbər rayon polis idarəsinə müraciət edən 1978-ci il təvəllüdlü Böyük Britaniya vətəndaşı James Cunningham Kenneth bildirib ki, iyun-avqust aylarında onun bank hesabından xəbəri olmadan 30.000 ABŞ dolları pul oğurlanıb. İnternet vasitəsilə hesabını nəzarət edən Böyük Britaniya vətəndaşı bunun hamısının müxtəlif vaxtlarda məhz Azərbaycanda naməlum şəxs və şəxslər tərəfindən götürüldüyünü iddia edib. Şikayətçi James Cunningham Bakıda fəaliyyət göstərən beynəlxalq şirkətlərdən birinin baş direktorunun əməliyyat işləri üzrə mavin vəzifəsində çalışır. Hazırda onun müraciəti əsasında Səbər rayon polis idarəsində araşdırmalar aparılır.